İdmançı Kamil Zeynallı azadlığa çıxıb. Real xəbər verir ki, o, 10 sutkalıq inzibati həbs cəzasını başa vurub. Kamil Zeynallı İnzibati Xətalar Məcəlləsinin 510-cu xırda xuyqanlıq, yəni ictimai qaydanı pozan, lakin fiziki şəxslər üzərində zor tətbiq olunması ilə və ya belə zorun tətbiq edilməsi hədəsi ilə, yaxud özcənin əmləkinin məhv edilməsi və ya cəzalanması ilə müşahidə edilməyən hərəkətlərə görə maddəsi ilə təqsirli bilinmişdi. O, Nərimanov rayon məhkəməsinin qərarı ilə 10 sutka müddətini inzibati həbslə cəzalandırılmışdı.